Generallar döyüşü haqqında eşitmisiniz? Bu döyüş 2-ci Dünya müharibəsi dövründə Sovet Alman cəbhəsində 1941-ci ilin sentyabrında oldu. Belə ki, 1941-ci ilin sentyabr ayının 15-də Cənub-Qərb cəbhəsinin qoşunları, General Kripanovun rəhbərliyi altında olan qoşunları tarixdə görünməmiş bir şəkildə 700 min nəfər olaraq Almanların mühasirəsinə düşdülər. Bu hadisə Kiyev yaxınlığında oldu. Və onlar mühasirəyə düşən əsgərlərin yavaş-yavaş ərzaqları da kəsildi, onlarla olan əlaqə də kəsildi və bir müddətdən sonra artıq həmin qruplaşmanın darmadağın olunmasına başlanıldı. Lakin General Kripanov başda olmaqla baş ştab və eyni zamanda ona tabi olan generalların əsir düşməsindən söhbət belə gedə bilməzdi. Ona görə 800 nəfərə yaxın adam, yəni 12 general və ona qoşulan müxtəlif əsgərlər mühasirəni yarmaqdan ötürü Almanlarla əlbəyaxa savaşına çıxdılar. Və bu əlbəyaxa savaşı nəticəsində bəzi generallar mühasirəni yara bilsələr də, başda Kripanov olmaqla bir neçə general isə qəhrəmancasına həlak oldular. Və bu döyüş tarixdə generallar döyüşü olaraq qaldı.